Al satan kimdi? Ay elimizin gözel oğlu. Ay hoş geldin. Hoş geldin. Seni hoş geldin. Çok sağ ol. Çok sağ ol. Hoş geldin. Çok sağ ol. Çok sağ ol. Ne zaman? Bal içime hemşe diliniz şirin olsun. Hemşe. Bu bal bal almalısın. Var balını. Ver varımdır. Bakma ola. Ver bakma ola. Bakalım şöyle. Buyurun benim. Buldu. Bak benim balım. Kemiği bal. Katkısız, filansız. Allah Teala necə göndəribsə, bax o cürə necə var elə içində. Çox gözəl bax. Bəli. Hə, baldan elə əsl şey ətir gəlir. Yaxşı, qoydursun bula. Bəli, bax qalsın. Hə, yaxşı, götürərik. İndi biz ondan götürərik. İndi müəllim, mən sizə bir söz deyim də. Mən sizdən bir dənə xahiş edəcəm, bir tanıdığım adam kimi. Birinci dəfədir həyatda sizi görürəm. Mən sizi görməmişəm axı. Mən sizi görmüşəm. Televizorda bir dəfə çıxışınız olub sizin. O çıxış. Hə, o mən deyildim. O siz idiniz. Yo, yo, yo. Hə, özünüz. Həmin adamsınız. Yəni bəni yoxdur. Yox, hə, özünüz ki var, siz özünüz. Həmin adamsınız. Yaxşı nətər görmüşəm. Mən burada istəyirəm. Svarka işlərlə məşğul. Xeyr, xeyr. Xeyr, siz şairsiniz, Yusif nəğməkarsınız. Mən sizi qəşəng tanıyıram. Amma siz hamını tanımaya bilərsiniz. Çünki hamını görə bilmirsiniz. Aha, televizora çıxanda hamı sizi görür. Ona görə də sizin o kəlməniz, məni kimi bir oğlan da sizə möhkəm yapışır, siz o çaşdırmaq istəyirsiniz. Məni də çaşdırmaq istəyirsiniz, məni çaşdıra bilməyəcək. Çünki mən o sözü dəqiq. Bilirəm ki, söz Yusif Nəğməkarsınız. O elə sifətdən yoxsa bir sözümü yadda sağ, nəyə deyilir? Sözün də yadımdadır, sizin şairliyiniz də mən yadımdadır. Və bu gün də şairsiniz və gələcəyin də ən parlaq, ən gözəl şairi sizsiniz. Sizin əsbəri. Estağfurullah. Yo, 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 Allah qoysa, inşallah, necə yəni, olduğu kimi. O ki, Yanıq Kərəmliyə oynama qardaşım şeiriz var artıq. Evet. O hamının beyninə də həkk olub, qəlbinə də həkk olub. Yox, tabi bir halda ki onu dəqiq deyirsiniz, mən özümü gizlədə bilmərəm. Ha, gizlədə bilmərsiniz. Siz tanış olasınız, adınız nədir? Mənim adım Rasimdir. Həmişə qonağım olacaqsınız. Çox şadam, çox şadam. Mən sözə bax bu meşədə, İsmailə ərazisində, bu arısılıqda həmişə ballı çaya dəvət eləyirəm. Çox sağ olun. Bax. Yerli yersiz hər bir vaxt olur. Olar bu dəfə gedək bir başqa. Yox, qəti olmaz. Bu dəfə sizi çaysız buraxa bilmərəm. Mən qarpız yemişəm. Qarpız yemi, qarpıza ziyan eləmək çay. Samavar çayı heç vaxt heç nəyə ziyan eləmir. Biz tələsirik ona görə. Çaya vaxt tapmaq hər bir vaxt olar. Yaxşı. Onu sənin çayını içməmiş getmək olar. Bəli, bu içməlisiniz. Sənə halal olsun ki, sən dediyin sözləri doğru deyirsən. Bəli, çox sağ ol. Gözəl təbiətin var, gözəl ürəyin var. Sağ olun. Gözəl də balın var. Samavar çayına indi dadına. Samavar çayı balın. Baxın görürüm samavar. Buyurun. Budur samavar. Bəli, bax bu samavarın bir orada. Nə bax qaydasın. Bəli, baba bax burada. Hə. 5 dəqiqəyə hazırdır. Uzaq başı 5. Ay bala gəl Turunca, gəlin bura. Bu çayı içməmiş getmək olmaz. İçməmək günahdır. Gözəl insanın çayını biz niyə içmirik? Özə samavar çayı. Keçin, oturun. Oturun, əyləşin. Gəlin, gəlin, gəlin. Öncə alın, nəsbə gəlin bura gəlin. Salam aleyküm, hoş geldiniz. Hoş geldiniz, sabah getirdiniz. Hoş geldiniz, keçin əyləşin. Bunun qəlbinə bir dəyə bilmər ya. Bəli, bəli, bəli.